Yaxın Şərq mürəkkəb və davamlı böhranların yaşandığı bölgə olaraq regional və beynəlxalq güclərin diqqətindədir. Tarix boyu müxtəlif imperiyalar, mədəniyyətlər və dinlər arasında keçid nöqtəsi olmuş. Bu coğrafiya son illərdə münaqişə mərkəzinə çevrilib. Bu böhranlarsa yalnız yerli əhali üçün deyil, həm də qlobal miqyasda təhlükəsizlik problemini gündəmdə saxlayır. Böhranın iqtisadiyyata təsirini isə şərhçilər bir qədər fərqli qiymətləndirirlər. Dünyanın hansı koordinatlarında münaqişələri varsa, orada strateji dəhlizlərin olduğunu biz görə bilirik. Məhz yaxın şərqdə baş verən bu münaqişədə, bu istiqamətdə olan münaqişələrdən biri hesab edirəm. Və nəticə itibarilə bunu idarə edilməyən böhran deyil. Mən düşünürəm ki, bu idarə edilən bir xaosdur. Göründüyü kimi, istər neft qiymətlərində, istər digər karbonhidrat ehtiyatlarının qiymətlərində, ümumiyyətlə, beynəlxalq ticarətin, deməli, təhcizatın fasiləsiz davam etməsində hər hansısa bir problem yoxdur. Regionda cərəyan edən hadisələr beynəlxalq aləmdə gedən qütbləşməni bir daha əyani şəkildə ortaya qoydu. Həmasın İsrailə hücumunda maraqlı olan tərəflər bu dəfə hərbi qarşıdurmanın böyüməsini istəyirdilər. Amma münaqişənin heç bir tərəfi hazır ki, humanitar böhranı arzu etmirdi. Böhranı təhlükəli hala gətirən əsasən yaxın şərqdə miqrant dalğasının güclənməsidir. Bu məqam regionun sosial, iqtisadi və siyasi mənzərəsini ciddi şəkildə dəyişdirə bilər. Miqrasiya bir tərəfdən iqtisadi böhranın təsirlərini azaltmaq və sosial münaqişələrin qarşısını almaq kimi müsbət tərəflərə sahib olsa da, digər tərəfdən sosial gərginliklər, təhlükəsizlik təhdidlərinin və humanitar böhranın daha da dərinləşməsinə səbəb olur. Böyük humanitar fəlakət var, kifayət qədər qaçqınlar ordusu var. Bu həm də kütləvi epidemiyalar deməkdir, kütləvi xəstəliklər deməkdir, işsizlər ordusunun yaranması deməkdir, milyonlarla uşağın təhsildən yayınması deməkdir və eyni zamanda gələcəyi qeyri-müəyyən olan bir insan toplumunun ortada təzahürü deməkdir. Hesab edirəm ki, bu olmasın deyə məhz beynəlxalq təşkilatlar, nüfuzlu beynəlxalq təşkilatlara ehtiyac var. Bugün baxmayaraq ki, BMT baş verən hadisələrlə bağlı mövqeyini ortaya qoyur. Ancaq BMT-nin münasibəti, BMT-nin qəbul elədiyi qərarlar icra mexanizminə malik olmadığına görə BMT beynəlxalq bir təşkilat kimi çox gücsüz görsənir. Yaxın Şərq zaman keçdikcə daha böyük ziddiyyətlərə sürüklənir. Bu mərhələdə bölgədə hansı geosiyasi nizamın formalaşacağı hələ məlum deyil. Uzun müddətli sülh və sabitliyin təmin olunması isə region ölkələrinin birgə fəaliyyətindən asılı olacaq.